İstifadə elədiyimiz Gmail şifrəsini necə tapa bilərik? Əgər unutmuşuqsa, yadımızdan çıxıbsa. Çox sadə və bəsit yolu var. 2 dəqiqə ərzində bunu siz də tapa bilərsiniz. İndi deyərsən ki, Gmail nəyimə lazımdır? Nə işə yarayır? Gmailin içində şəkillər, videolar, WhatsApp yazışmaları, WhatsAppdan gələn şəkillər, gedən şəkillər, hətta WhatsAppda silinən mesajlar. Hamısı onun içindədir. Ən əsası da kontaktlarımız, yəni əlaqə nömrələrimiz, yadda saxladığımız kontaktlar da orada olur. Silinən kontaktlar belə Gmailin yaddaşında qalır, təmiz silinmir. Və bu işə yarayır. Videonu da bəyənmək və paylaşmağı unutmayın ki, sizin də yaxınlarınıza, dostunuza bir faydanız dəysin. Videonun faydalı olsa da bəyənməyi, abunə olmağı da unutmayın ki, mənə fayda dəymiş olsun. Və belə videoları da YouTube kanalımdan da izləyə bilərsiniz. Çünki belə videoları YouTube kanalımda ətraflı şəkildə izah edirəm və paylaşıram. Neyse, keçək videomuza. Telefon ayarlarına daxil oluruq. Aşağı düşürük. Buradan Google işarəsi var. Bunun üstünə klik edirik. Buradan Gmailimizə daxil oluruq. Əgər hansı Gmail isə həmin Gmaildən buradan giriş eləyə bilərsiniz. Və burada cihazınızı, Google hesabınızı yönetim var. Bunun üstünə klik edirik. Buradan kişisel bilgiler bölməsi var. Bunun üstünə klik edirik. Aşağı düşürük. Burada şifre bölməsi var. Bunun üstünə belə klik vururuq. Burada belə bir işara gəldi və bizə ekran kodunu istəyir. Ekran kodu yoxsa mütləq telefona ekran kodu qoyun. Və buradan ekran kodunu yığırıq. Ekran kodunu yığdıqdan sonra və burada bir neçə saniyə gözləyirik. Bizim internet sürətimiz asılıdır. Bizə köhnə şifrəni istəmir. Bizə deyir ki, özünüzdən bir şifrə yazın. Şifrə təyin edin. Çünki bizim köhnə şifrəmizin əvəzinə biz ekran kodumuzu yığmışıq. İkinci şifrə kimi. Və burada yeni şifrəni bura daxil edirsiniz. Və aşağıda şifreyi dəyişdir var. Yeni şifrəni yuxarı daxil edib, aşağıda da eyni şifrəni təkrar yazsın. Şifreyi dəyişdir bölməsi var. Klik edirsiniz, şifrəni dəyişdirmiş olursunuz. Bu qədər sadə. Sağ olun, salamat qalın, növbəti videolarda görüşərik.